İndoneziyada baş verən qeyri-adi hadisə sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. 29 yaşlı şəxs evləndikdən cəmi 12 gün sonra həyat yoldaşının əslində kişi olduğunu öyrənib. Xəbərlər net xarici mediaya istinadən xəbər verir ki, sözügedən şəxs həyat yoldaşı ilə Instagram vasitəsilə tanış olub. Gənc qadın kimi təqdim olunan kişi bütün görüşlərdə ənənəvi geyimlərdən istifadə edib və bu da qarşı tərəfdə şübhə yaratmayıb. Cütlük təxminən 1 il münasibətdə olduqdan sonra ailə qurmaq qərarına gəlib. Toydan sonra isə kişi ailə qurduğu şəxslə bağlı bəzi qəribəliklər hiss edib. Onun həyat yoldaşı müxtəlif bəhanələrlə yaxınlıqdan yayınmağa başlayıb və bu vəziyyət kişini araşdırma aparmağa vadar edib. Hadisənin üstü 12 gün sonra açılıb. Məlum olub ki, həmin şəxs qadın görünüşü yaradaraq qarşı tərəfi aldadıb və ailəsinin maddi imkanlarından yararlanmaq niyyətində olub. Hazırda şübhəli şəxs saxlanılıb və onu bir neçə il həbs cəzası gözləyir.